Sən Seyid Tale, hərçənd ki yaşda bizdən kiçiyimiz də, əzizimiz də olsa, balaca olsa da, yaş cəhətdən, amma səsin tərəfdən mən hər zaman demişəm, Seyid Tale doğrudan da Azərbaycanın Səlim Müəzzinzadəsidir. Seyid Tale dünyada, Avropada, Rusiyada, Türkiyədə Azərbaycanımızı təmsil edirlər gözəl səsləri ilə. Doğrudan da bunların qədrini, qiymətini bilmək lazımdır. Sən Rəbbi yələla, sən əfv eylə bizi Allah. Sən Rəbbi yələla, sən əfv eylə bizi Allah. Bəxşəndəyi yekta sən əfv eylə bizi Allah. Ya Rahim, ya Rəhman, ya Mun'im, ya Mənnan. Ya Rahim, ya Rəhman, ya Mun'im, ya Mənnan. Ya Malik, ya Sultan, ya Qadir, ya Subhan. Aləm qapı va bəndə, qıl bəndələrə ehsan. Mövlələrə mola, sən əfv eylə bizi Allah. Bəxşəndən yekdan sən əfv eylə bizi, əfv eylə bizi, əfv eylə bizi. Bir dənə gürültülü alqışlarımız gəlsin. Cüməniz mübarək. Bugün insanların vəhdət günüdür. İslam ümmətinin izzət günüdür. Allahın zikrinə qərq olsun gələk, həqiqət eşqilə döyünən ürək. Yayılsın hər yana azan avazı, məsciddə qılınsın cümə namazı. Tanrı dərgahına qalxsın əlimiz, duasız olmasın bugün dilimiz. Duasız olmasın bugün dilimiz. Bir-birinizi təbrik eyləyin, vəhdət üçün hamını səsləyin. Gününüz xeyirlərlə tək olsun. Göydən enib cümə surəsi, çatsın qulaqlara Tanrının səsi. Cümə namazına çağırılan zaman, Allahın zikrinə tələsək insan. Haq yola üz tutub birlikdə gedək, sədəqə çıxardaq bəla dəf edək. Şiə sünni hamı dursun yan-yana, eşqətri yayılsın Azərbaycana. Eşqətri yayılsın Azərbaycana. Bir-birinizi təbrik eyləyin, vəhdət üçün hamını səzləyin. Gününüz xeyirlərlə tək olsun. Cüməniz sizin mübarək olsun.
Eşq olsun Seyid Peyman. Bir dənə əziz peyğəmbərimizə salam göndərək Seyidcan. Hə? Səbəb-i gözəl nəğmə ilə bu qar qardaşım. Buradan Bakıdan gedirik bir anlıq Mədiniyə, bir anlıq Mədiniyə gedirik. Əlimiz çatmayan yerlərə. Məclisdə hacılarımız var, çoxdan da heç təkrar gedə bilmirlər. Tezliklə o torpaqların da azadlığı üçün. Və demək olar, orada hökmranlıq eləyən o rejim ki var, nə qədər qətillər, cinayətlər törədir. Hələ Ramazandan sonra, orucdan sonra neçə nəfərin başının kəsiləcəyin elanını indən paylaşırlar ki, neçə nəfəri öldürəcək, neçə alimi öldürəcək. Allah tezliklə Ali Saud rejimi məhv eləsin. Salam göndərir buradan Peyğəmbərə. Ədəb, ehtiramla. Selam aleyke Ya Resul Selam aleyke Salavatullah aleyke Salavatullah aleyke Selam aleyke Atrusla əsəl səndiydi Ya Resul Selam Yalla Seyidim hələ Səsimi hələ göstər hələ Ya Nebi Selam aleyke Bir alkış yersin ha bir alkış yersin ha Alkış Ya Resul Ənəbi Ya Nəbi Sallallahu aleyhi Və əlihi Və ələ əvlədi Ah ya Nəbi Sallallahu aleyhi Və əlihi Və ələ əvlədi مثله أحد لا ما فيها لك يا نبي صلى الله عليه وآله وعلى أولاده آه يا نبي صلى الله عليه وآله Yeah.
النبي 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 يا نبي. صلى الله عليه. يا مشت يا سيد İnşallah bir dənə də gözəl ilahi Seyyid Fariqdən eşidərik. Yeni ilahi də inşallah ona klip də çəkilib. İnşallah. Bir yaxınlarda inşallah. Analarımızdan da inşallah bu ilahi, bu nəğmə. Seyyid Fariq. Ana. İnşallah onu sizə təqdim edeyim. Bir eşqlə dinləyin inşallah. Ya Allah qalibə gəlsin. Ay ömrümün təravəti, bu qəlbimin səadəti, mənim adım sanım əziz anam. Ay mənim ürək sözüm, ay mənim görən gözüm, olmasın üzündə qəm anam. Sənsən mənim ömrüm həyatım, sənsən mənim qolum qanadım. Qurban həzin laylay səsinə, sənsən o dün yadə nicatım. Anam, sənsiz günüm heç olmasın. Anam, gözün yaşıyla dolmasın, bir baxışın möhtacıyam mən. Başımdan atmaram ana, sənsiz murada çatmaram, axsaçların qurbanıyam mən. Sən kəmisən pərvaniyəm mən. Mənim damarlarımdakı axan qanım sənsən ana, ayağın altında behişt, ruhum canım sənsən anam. Tanrı verən əmanətim sən, ah, tükənməyən məhəbbətim sən. Anam, eşqin mənim qanım adı ana, ruhumdadır, canımdadır, bir bakışın möhtacıyam mən. Anam, eşqin başımdan atmaram ana, sənsiz murada çatmaram, axsaçların qurbanıyam mən. Mən də bir qısa muğamla salamlayım sizləri. Can nə lazımdır əgər mənzuru canan olmasa, ay,
canına lazımdır əgər Mənzur canan olmasa Bəs cananın xəyali Bəs cananın xəyali, ey qəmdə güyəl Canan olmasa Qalmazdı haman olmasa mən Perişan dəhridəməm Məzməyi əhli dil olmaz Perişan dəhridə gər səbadəyəm Türrəyi tarım pərişan olmasa Yar, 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 dələ, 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 yar, yar, yar Daim elə şeytanı insidən həzən yər Küfrüdə yər, firon yər Qalmazdı haman olmasa yər, yər. Surreyi bəlləyl üzülfündür üzüm və şəmsüdür yər.
Ay sureyi ben leyli zülfün dünyayır, üzüm ve şemsi dünyayır. Gemde gün alemde bundan gayri Kur'an olmasın ayağım. Seyyid ayağım, seyyid ayağım. İman getir, rüksar yara bil yakin. Her emel etsen kabul olmayaz, gel iman olmasan mən kafamı düzəlt adam. Qanun belədi ay yerinə gün gecə gəlməyəz. Gər zuri əli olmasa ya millət gücə gəlməz. Seyidlər cəzdüzə qurban. Qanun belədi ay yerinə gün gecə gəlməz. Gər zuri əli olmasa millət gücə gəlməz. Gər cəzbəyi eşq olsa gətirirəm, necə gəlməyəz? Gər cəzbəyi eşq olmasa gəlsə vecək gəlməz. Xudaya şahid oyun bu can, əlisiz dərdimə dəyməyəz. Aman nə can bu al, ləmi imkan, əlisiz dərdimə dəyməz. Əli, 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 Əli can, Əli, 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 Əli can. Məddahlar səs versün nəyər, Əli, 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 Əli can, ay Əli, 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 Əli. Yo, deyəsən bir dənə oxuyan özüməm, hamı səs vermədi. Əli, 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 heç iftar eləyəni oxşamırsan. Ay səsünə qurban, Əli, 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 Əli. Cənnətin qapısını döyürük, cənnətin qapısını döyəndə belə səs gələcək. Əli, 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 Əli can. Ay maşallah. Əli, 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 Əli. Xanım bacılarım da orada desinlər. Əli, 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 Əli can. Saldırsam hacramin əlisiz dərdimə dəyməz. Bu sözlərə bir alqış düşür, yadışımı gələk elə. Mən deməyəm, sənə qurban olum, sənə qurban olum. Bax hələ. Ərəbistan müsəlmani, Qadirə yoxdur imani. Gündə də çıxsan o Qurani, əlisiz dərdimə dəyməyəz. Əli, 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 Əli can. Əli, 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 Əli can. Bir də başıma dolanın. حسن جانم
سردار بود شکن حسن جانم، سردار بود شکن حسن جانم. امام حسنین دادی جسین، ای شاه ممتحن حسن جانم، سردار بود شکن حسن جانم، سردار بود شکن حسن جانم. مولا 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 حسن، ای سردار بود شکن حسن جانم، سردار بود شکن حسن جانم، سردار بود شکن حسن جانم. حسن دی عالمین صفاسی، گوزلری ترا برمداسی، آسدی گوزون آقا عالم دردلرین دواسی، باشا دوشوب بگی هواسی، خوش گلدین آقام. فدا اولوم قدم مولام، علیوی ایشقلان جانم، یا حسن خوش گلدین آقام. او گوزلرین فداسیم مولا، قاپون آقا گداسیم مولا، یا حسن خوش گلدین آقام. فدا اولوم قدم و مولا، علیوی ایشقلان جانم، یا حسن خوش گلدین آقام. او گوزلرین فداسیم مولا، قاپون آقا گداسیم مولا، یا حسن جان. ای ماشاءالله قردشلر، ماشاءالله olsun. Allah razı olsun. Azərbaycan İlahi Nəğmələr qrupuna öz təşəkkürümüzü bildiririk. Seyid Talih qardaşıma və heyətinə. Və mən hər zaman demişəm, Ağəli
bizim qoca şirlərdəndir. Müşahidə edir bütün əhl-i beyt qruplarını. Allah onun vücudunu bir bəla eləsin. Və Allah Azərbaycan İlahi Nəğmələr qrubundakı bütün heyətə, səsinə, ömrünə bərəkət nəsib eləsin. Hər zaman əhl-i beytin xidmətində olasınız, dünya və axirət inşallah. Təşəkkürlər. Məclisin sonudur. Sonla bitiririk. Seyyid Fariq, bir dənə ilahi və Hacı Raminin sifarişi var, onu yerinə yetirirəm. Ah, bu necə dünyadır, insan oğlunun xəyalı göydədir. Bu necə dünyadır, insan oğlunun xəyalı göydədir. Özü yerdədir, sağ ikən çiynində həyatın yükü öləndə. Cəsədi çiyinlərdədir. Bu necə dünyadır, bu necə dünya. Ölümü həqiqət, həyatı rüya. Ömür paylanan zaman, görün ki mənə düşdü. 300 il boz qarğaya, 10 il şahinə düşdü. Həyat, sən nə şirinsən. Deyəcək ki, bu sözün əvvəlini axırı tutmuraq, ay Seyyid Talib. Bayaqdan pis deyirsən, indi deyirsən, şirinsən. Azı bir dizdir. İmam Əlidir orta balansı götürəndə. Dünyada elə yaşayın, elə qurub quraşdırın ki, sanki həmişə buradasınız. Bəli, ol sən. Vəsət, orta, orta xət. Bu dünyada elə hazırlıqlı olun ki, sanki birazdan öləcəksən. Həyat, Seyyid Rəhman Can, həyat. Sən nə şirinsən, kim səndən doydu getdi. Gedənlər öz qəlbini dünyada qoydu getdi. Heydər baba, dünya yalan dünyadır. Süleymandan, Nuhdan qalan dünyadır. Oğul doğub dərdə salan dünyadır. Hər kimsəyə hər nə verib alıb deyir. Əflatundan bir quru ad qalıb deyir. Hacı Ramin, sən adın həmişə yaşasın qardaş. Sən bunların ürəyində yer eləmişsən. Bir alqış gəlsin Hacı Raminə, bir alqış gəlsin. Məclisin baş sponsoru Hacı Ramin. Şirin konfetlər zavodu. Sabah evimizə iki karupka şakalar gələcək. Özü delislərlə gələcək, yaydır. Öyrəşdirmirsən, pis öyrəşdirmirsən. Axıra kimi ged, qardaş. Qurban olaram sən, səxavətli qardaşım. Səxavətli canına qurban. Axı, bilir ki, kimin yolun gedir. Bir zamanlar Hatəm-i Tayi idi, hamıya əl tuturdu. Ağa, Hatəm-i Tayi haçana qədər modda oldu, İmam Əliyə qədər. İmam Əlidən sonra moddan düşdü. Moddan düşdü. İndi cəmaat içində nə deyirlər? Əl tutmaq. Əlidən qalıb, heç demirlər Hatəmdən qalıb. Sədi Şirazi belə yazır. Səxavətdür sifatullahi əhsən. Səxavətdən olursan, bəhrə versən. Səxavət bir diyarı xoş, əzabi onun şahı Əliyəl Mürtəzadi. Onun şahı Əliyəl Mürtəzadi. Əli sənə qurban olum, Əli, Əli, Əli can, Əli, Əli can. Deyəsən yeri gəlb indi, oxuyacaq oranı. Ay, ay, bir qunaq verir zikredir, zərrat-ı aləm ya Əli. Bir qunaq verir zikredir. Can Əli, baxanlarım sənə qurban Əli, Əli. Bu cəhan surət misalidir. O mənə Əli, pir meyxanə Əlidir. Pir meyxanə Əlidir.
bir meyxan Əlidir Savgəyi Sahbav Əli Nəfs Əli Mənav Əli Dünya və Mav Fihav Əli Möcüzi Musav İbrahim Nuh İsa Əli Məkkimin mövlasıyam say Ona O kəsə Mövla Əli söylədi xatəm Bilafəsl Vəliyullah Əli Can Bir nəfər gəldi Gördü Əli Əleyhisselam başmaqların köhnə bir dənə ayaqqabısı başmağı vardı Onun o ayaqqabısına bütün aləm qurbanı olsun O başmağına yamaq vurur Gəldi dünyadan sual elədi O dünyadan sual soruşduca İmam Əli birdən o başmağı yatdı dedi and olsun Allaha Bu dünya mənim gözümdə bu yamaqlı başmağım qədər deyil Mən bu dünyanın təlaqını üç dəfə vermişəm Ay Seyyid Farid Məşədi Kərbəlayı həm hacıyam Üzündəki o qara xalın möhtacıyam dədən balası İkimiz bir ağacın meyvəsiyik Nədəndir sən şirinsən Mən acıyam Ayyam Ayyam Ya Allah qədər Əzab edər usanmaz, söz üstə dayanmaz Bu dünya bizə ondan yar olmaz Əzab edər usanmaz, söz üstə dayanmaz Cəfası olmayan məkanın Cəfası çox olan cahanın Qonağıdır gələn hər insan Cəfası olmayan məkanın Cəfası çox olan cahanın Qonağıdır gələn hər insan Könül verərsən Bu dünyaya əgər bir insan Həyat onu edər pərişan Sürər öz ömrünün yaran Bir vəfa divanla Bu dünya bizə ondan yar olmaz Əzab edər usanmaz, söz üstə dayanmaz Bu dünya bizə ondan yar olmaz Əzab edər usanmaz, söz üstə dayanmaz